Sağ ol. Şu an düş olacağı haqqında məsələ izah edərkən ilk öncə sadədən başlayaq. Deyir ki, Bakıya günəş şüalarının maksimum və minimum düş olacaqlarını tapın. Gördüyünüz gibi günəş burada olduğu zaman Bakıya daha yaxın yerləşdiyinə görə bu zaman maksimum düşecek günəş şüaları, burada olduğu zaman isə minimum düşməli günəş şüalarının bıçağı, düşmə bıçağı. Və bu zamanla ayırıq. Düşmə bıçağı maksimum taparkən buranı hesablayırıq. Minimum taparkən buranı hesablayırıq. Və deyirik ki, düşmə bıçağı maksimum bərabəri 90 derece çıxılsın. Haçan plus olur, haçan minus olur. Hər ikisi eyni enliyi olduğu zaman minus olur. Fərqli enliyi olduğu zaman isə plus olur. Elə bil ki, aradakı məsafəni tapmış kimi olur. Plus, burada plus. Eyni enliyi olduğu zaman isə minus. Deməli, eyni enliyi tapdığıma görə minusdan işləyirəm. Burada 90 derece çıxılsın 40 derece. Hər zaman mötərizdən işləyin. 40 derece çıxılsın 23,5 derece. Bərabərdir 90 derece çıxılsın. Bunlar bunu çıxdığım zaman 16,5 derece alır. Bərabərdir cevab 73,5 derece bucaq. Demek ki, günəş şüalarının Bakıya maksimum düşmə bucağı 73,5 derecedir. Minimum düşmə bucağı ne kadardır? 90 derece çıxılsın. Bu zaman buradakini hesablayıram. 23,5 derece cazibeliğinde bu cənubdur. Bu isə şimal olduğuna görə yazıram ki 90 derece çıxılsın. 40 derece plus 23,5 derece bərabərdir. 90 derece çıxılsın. 63,5 derece bərabərdir. Alınır 26,5 derece. Demek ki günəş şüalarının Bakıya maksimum düşmə bucağı 73,5'dir. Minimum düşmə bucağı isə 26,5'dir. Bəs desək ki, ekvatorda zenitdə olduğu zaman nə qədər düşür? Bu zaman yazırıq ki, düşmə bucağı bərabərdir. 90 derece çıxılsın. Bakının enliyi neçədir? 40. Deyək ki, plus, minus. Ekvatorda 0'dır. Bərabər yazıram. 90 çıxılsın. 40 derece bərabərdir. Olur 50 derece. Demek ki, güneş ekvatorda zenitdə olduğu zaman Bakıya düşmə bucağı, güneş yalan düşmə bucağı 50 derece bucağı altında olur. Başka bir meseleye baxaq. Deyir ki, sxemə əsasən güneşin zenitdə olduğu 50 derece şərq uzunluğunda yerleşen məntiqə ilə Bakıya şəhər arasındaki məsafəni kilometrlə hesablayın. Bu zaman mən nə varmışam? Burada baxın, düşmə bucağı, bu düşmə bucağını göstərir. Bu düşmə bucağını göstərir 45 derecədir, enliyim 30 derecədir. Mən buradan yazmışam ki, düsturumu yazmışam, sonra aşağıdan düşmə bucağı yerinə qoymuşam, bərabər 90 derece çıxılsın. 30 coğrafi enliyi, çünki 30 verir mənə, plus minus x, çünki bilmirəm, zenitdə olduğu məntəqə şimal yoxsa cənubdur. Sonra 30 plus minus x bərabər 45 derece. 30'un üstüne 15 gelsem 45 olan diğer. Demek ki pürüzden işleyir. Pürüzden ise demek ki bu mantıkı cənub yarım kürəsində yarım kürəsindədir. Çünkü demişdik ki, her ikisi eyni yarım kürə olduğu zaman minusdan, fərqli olduğu zaman pürüzden işleyir. Demek ki bu 15 derece cənub eynidir. Ve deyir ki, həmin mantıkı da 50 derece şərq uzunluğunda yerleşir. Bakı deyir de 50 derece şərq uzunluğunda yerleşirdi. Buradan bura kadar mesafeni istiyor bizden. Deyir ki, ne kadar olur? 40'dan 15'e kadar mesafe ne kadar olur? 40 plus 15, 55 derece. Ve buradan deyir ki, 1 derece 111 kilometredir. 1 derece 111 ise 50 derece x kilometredir. X beraber 111'i vururuz 55'e. 6105'i alırıq. Demek ki, buradan buraya kadar mesafe 6105 km idi.